eso ya tanto lo olvido. Deja un nuevo amor, tanto mejor, ay, como el mío. Deja abrir la vive, ay, de este mundo de tristeza. Deja la vive a mi manera. Yo quiero ser, que no vendrás, por eso ya tanto lo olvido. Deja un nuevo amor, tanto mejor, ay, como el mío. Deja ir a vivir, ay, en este mundo de tristeza. Yo quiero ser, ay, nada más, esperaré. Saatte hem de yalnız gençler izleyebilir yok. Bence genç ruhlu insanlar bizi izleyir. Belli düzgünün Vandasız bu cür bak böyle pozitif enerjiyle başladık. Bu gece de yine de ikini ikiye vuracağız. Vuracağız ikiye ve aynı zamanda elbette ki teşekkürümüzü bildirmek istiyor bizim değerli dostlarımıza ve bizimle beraber olan Tağda grubuna. Bədi rəhbər əlbəttə ki, Elnur Fəttahı və eyni zamanda gözəl ifaçımız da bizimlə birlikdədir ki, Təhminə Vəkilova və bütün gecə bizi özəl ifalarla feyziyab edəcək. Təşəkkürlər. Bizi rəcələ təqdim eləmək istəyərdik. Orxan Kərimli, ritim gitara və vokal ifaçımız Zaur Əli, piyanoçu və aranjmançımız Rıza isə qaxon alətində bizi müşahidə edəcəklər. Təşəkkür edirik sizinlə bərabəri bütün gecəni. Və əlbəttə efri başlayar başlamaz dərin təşəkkürüm olacaq geyinmə görə Lefon mağazasına. Həmişə olduğu kimi bu həftə etibarən artıq Lefondan geyinirəm. Yeni bir mağazadır, yeni açılıb və bütün özəl geyimləri ilə sizi sevindirmək istəyir dəyərli xanımlarımız. Qiymətlərimizə gəlincə isə çox rahat və hər kəsin cibinə uyğun olan qiymətlərdir ki, buyurun siz də müraciət edin Lefona.
Mən isə geyimimə görə deyil, formada qalmağıma görə, sağlamlığıma görə Rivgoş Beauty Spa-ya təşəkkürümü bildirəm. Rivgoş tam Fransadan gəlib və orada bizim çox peşəkar doktorumuz var ki, doktor Səkinə xanım. Bax, bir seansa sizi beləcə bir ölçü arıqladacaq çox möcüzəvi bir beləcə üsuldur. Mütləq ora gedin, başda Səbinə xanım olmaqla təşəkkürlər Rivgoş. Birazdan Həmiddən qalmayacaq. Həmid ölçünü balacalaşdır. Geçib də görəcəm Həmid görəcək. Kağız kimi bax belə gəzəcək. Yox açacaq. Amma kağız kimi bugün kokteylləri kağızdan hazırlamayacaq sanki. Bugün elə bir kokteyl hazırlamışam. Fira dadına doymaq mümkün deyil. Bax elə yazın bütün meyvələri, bütün belə desək, ətri, təravəti hamısı burdadır. Kiwili milkshake. Kiwili milkshake, kiwi, süd, daha nələr və nələr var orada bilmirəm. Çünki Həmid öz sirrini açmır. Amma bu arada kokteylləri də çox dadlı və ləzzətli olur. Siz də Həmidi evinizə sifariş etmişsiniz. Çünki bunu kim müraciət edə bilərsiniz. Həmin sizin üçün özəl kokteyllər hazırlayacaq. Bəli, toplum məclislərdə sifariş qəbul olunur. Özəl günlərinizdə, doğum günlərinizdə mən gəlib orada bu cür gözəl kokteyllər hazırlaya bilərəm. Gözləyirəm. Bu bir zarafat dəvət həm də içəndə buraxmırıq. Bəli, biz gənclər tələbatımızı nə ilə ödəyirik sualını mənə versəz, əlbəttə bir mənalı olaraq deyəcəm Hell-la. Çünki Hell bizim gənclərin gənclik mənbəyidir və eyni zamanda enerjidə qalmaq üçün qaynağımızdır. Problemlər, sınaqlar, öhdəliklər. Həyatın özü. Sabitlik sizi yorur. Belə ki, hərəkət etmək çox çətindir. Davam etmək, yoxsa təslim olmaq. Seçim sənindir. Uğur sənin üçün əl çatandır. Sadəcə onu reallaşdırmalısan. Sən özünün ən yaxşı şansınsan, bunu bilirsənmi? Seçilmiş yolun sənə hər dəfə yeni imkanlar gətirir. Xəyallarına görə davran, şansını qaçırma. Enerjinin tükəndiyini hiss etdiyində isə bir anlıq dayan və gücünü topla. Şeyə nail ola biləcəyinə əminik. Sən istəklərinə bələdsən, biz isə onları reallaşdırmaq üçün enerjini təmin edirik. Hell Energy. Yaz vaxtıdır, hər kəs gəzməyə gedmək istəyir, gəzməyə gedmək istəyəndə də yığacağımız tək nömrə Ulduz 9111-dir. Belə desək, özü sizə geri qayıdır, kontrollarınıza qənaət edir və ən ekonom taksi şəhərimizdə 9111-dir ki, hansı ki sizə ən komfortlu və ən təhlükəsiz yolculuğu təmin edir. Təşəkkürlər. Siz də evinizdə özəllik istəyirsiniz, kiməsə özəl bir hədiyə ərmağın etmək istəyirsiniz, o zaman sizin üst tutacağınız yeganə bir məkan var ki, tanıdığınız Rapsodi şirkətinin yeni filialı açılıb ki, o da Nurayza Collection adlanır və özəl dekorlarla ibarət olan aksesuarla hər bir mövzuya, hər bir peşəyə sahib ola bilən insan üçün ən özəl hədiyələr yalnız və yalnız Nurayza Collection-da. Bu arada bizim informasiya dəstəkçimiz olan Prime Time Az saytına dərin təşəkkürümüzü bildirmək istəyirik ki, bütün informasiya qaynağımızı bizim tələbatımıza ödəyir və eləcə siz də Azərbaycanda və dünyada nələr baş verir ilk öncə öyrənmək istəyirsinizsə, onda xəbəri anında oxub Prime Time Az-dan. Bəli, fotolarımız isə kimə məxsusdur? Baku Pikin profesional fotoqraflarına məxsusdur. Ən rəngarəng, ən zövqlü və ən maraqlı beləcə rakurslardan onlar bizi çəkə bilir. Sizin də özəl günlərinizdə Baku Pik iştirak etsin. Təşəkkürlər. Tada qrupuna dərin təşəkkürümüzü bildiririk, gənclər. Alqışlayırıq. Bravo! Və
əlbəttə deyirəm qonağımızı təqdim edir. Həm ümumiyyətlə sosial şəbəkələrdə hər birimiz aktivik. Şəxsən mən də özümü aktiv hesab edirəm. İzləyicilərimin sayı da özümə görə kifayət qədərdir. Amma sən demə, elə bir izləyici rekordu qıran bir insanlar var ki, bunlara video bloggerlər deyilir. Bəli, bəli, özdə elələri var ki, onlar hətta belə deyək, illərlə biz onları tanıyırıq, lakin bugün ilk dəfə olaraq biz onların soyadını işləyəcəyik. Və eyni zamanda illərlə biz onları düz ləqəblərlə tanıyırıq və sosial şəbəkələrdə izləyirik. Üz-üzə, göz-gözə artıq 2x2-də görüşürük. Odur ki, təqdim etmək istəyirəm, sosial şəbəkələrdə Instagramda vır çatdasını eləyən, aləmə səs sayan Niko sayağı ilə tanınan Nicat Mütəllimov gəlir. Təşəkkürlər Todoya. Nicat, niyə Niko sayağı? Amma zarafat eləmə bizlə, bizimlə. Niko sayağı, özümdə bilmirəm niyə, prosa... Elə belə ağlıma gəldi, qoydum. Yox, öz ağlıma gəlmədi. Video, 2 il bundan qabaq video çəkməyə qərar verdim. Daha doğrusu, video yox, dublyajla başladım. İnstagram sayfələrində dublyaj sayfələri əmələ gəldi. Mən də özümə məxsus bir səslə tanınırdım. Türkçə filmləri, Amerikan filmlərini daha doğrusu türkçə dublyaj eləyirdilər. O səslə tanınırdım, o səslə dublyaja başladım. Beləcə uşaqlar dedi ki, bir səhifə aç, məncə yayılsın, gələcəyim var. İnanmırdım, dedim, yox, lazımdır. Alınmaz. Alınmaz. Baxdım, açdım elə səhifəni, daha Niko dublyaj səhifəsində başladım, elə bəs Niko sayağı səhifəsində. Əvvəl mən elə düşünürüm ki, yəni Niko kimsə var, sən onu özü bənzətmirsən və ona görə Niko sayağı qoymuşsan. Yox, Niko... Yəni onun kimi? Niko sayağı daha doğrusu, yəni belə deyim ki, özünə məxsus deməkdir. Mən də özümə məxsus yeniliklərlə ortaya çıxdığıma görə, dedim, bu ad daha yaxşı olar. Demək ki, video blogger kimi düz 2 ildir fəaliyyət göstərirsən. 2 ili. 2 il bu günləri, bax, yəqin ki, əminəm ki, Instagram sosial şəbəkəndə mütləq paylaşımlar eləmirsən. Ola bilməz ki, bugün paylaşımsız qalasın. Bugünkü gün izləyicimin sayı nə qədərdir? 396 min. Reklam eləyirsən orada, bizdə bir reklam elə orada. Reklam belə tanışlara. Tanışlara pulsuzdur. İndi biz tanış deyilik, anlamadım. Biz yoxsa qohum da deyilik, tanışdır. Yəni qonşu da deyilik. Ən azı tanış ola bilərik də. Məncə də. Biz onda reklamını gözləyirik sənin. Mən az öncə də Niko düzdü, bayaqdan burada gözləyir, artıq yuxuluyurdu səhnə arxasında orada. Lakin mən az öncə dedim ki, yəni bütün bloggerlər arasında üzə görə deməyə görə çıxmasın və digər bloggerlər dinciməsin. Nikonun videoları daha maraqlıdır, ona görə daha çox seyirəm. Niko, ilk videon hansı oldu? Nəyi dublyaj etdi Niko dublyaj səhifəsində? İlk videom, dediyim kimi, bu qeyri-adi səslə ortaya çıxdım. Amerika kinolarını dublyaj eləyirlər o səslə. Özümdən sözlər uydururdum, belə deyim də, dublyaj eləyirdim. Sonra bəzi dublyaj proqramları çıxdı o dublyajlardan. Sonra Vine çəkməyə qərar verdim. Yəni, hansısa bir mövzunu etməmişdən öncə fikirləşirsən mi? Yoxsa elə, məsələn, rahatlıqla kameranı yandırırsan, telefonun kamerasını təkliyə qapalırsan bir yerdə və artıq danışdığı danışırsan. Yəni, sözlər öz ardıcın, axarıcın sözlə gəlir. Sözlər, əsasən, hamısını ölçürəm, biçirəm. Hansı şeyi çəksəm, izləyici hansı gözdən baxa bilər. Onlara əvvəlcə, əsas onlara fikir verirəm, sonra da videolar çəkirəm. Ən çox da mənim yadımdadır ki, dünyanın 7-ci möcüzəsi videosu çox yayılmışdı. Yəni, bir göstər, artıq görüm o möcüzə hansıdır. Yəni, dünyanın 7-ci möcüzəsi. Bəs ən çox tənqidlərə məruz qaldığın, yəni qalan video. Tənqid əsasən elə o tip videolardan qaçmışam, tənqidə yol açan videolara yol verməmişam, yəni elə fikirləşirəm. Etməmsən ki, qınaq obyektinə çevrilməyəsən. Bəli, o şeylərə əsasən həmişə fikir vermişəm, ona görə videolar çəkmişəm ki, yəni bunu eləsən millət qınaya bilər, ona görə... Yəni anti-reklam reklam deyil, belə deyək. Anti-reklam özü də bir reklam sayılır, amma bəzi yerlərdə baxırlar. Heç sən buna ehtiyacın da olmuyor bu arada. Bu arada yeniliklərlə bağlı necə? Teknologiya aləmində hansısa bir yenilik olur, onu özün nəsə bir çəkib, yenilik edib sosial şəbəkəndə paylaşa bilərsən? Yəni edirsən mi? Ehtiyac olanda, hə, yəni özüm istəsəm ki, yəni bunu millətə tanıtmağın məncə faydası var. Elə olanda, bəli.
Bu arada rahatlıkla bizim kokteyldən dada bilirsin, sağlam kokteyldir, biz alkoholdan istifadə etmirik. Niko, bu arada sənin düzdür, video çaxlarını paylaşdığın, sosial şəbəkədə paylaşdığın çaxlar hamısı yumur təşkil edir. Tərkibində yumur var, belə deyək, necə biz qatqılar qatırıq kokteyllərə, burada da tərkibində yumur var. Düşünürsən ki, insanlar sevilmək üçün gülüşə qərq etmək lazımdır onlar, yoxsa necə? Gülüşə qərq etmədən də sevmək olar məncə. Amma sən bu yolu seçmişsən. Bu yolu yəni, o məqsəddən seçməmişəm. Bəs nə məqsədlə seçmişsən? Olsa, həm gülsünlər bir tərəfdən o məqsəd var, həm də ki, bekarçılıqdan oldu ən çox. Aha, demək bekar idin. Bu arada neçə yaşın var? 23. 23 yaşın var, 23 yaşında gənc insan, 2 il bundan öncə 21 yaşında idi əlbəttə ki, deyir, mən bekaram. Niyə bekar idin sən? Tələbə idim İstanbulda. Baxdım, evdə boş-boş oturmuşam, nəyəsə dedim, məşğul olun, iş gücələ tez idi. Dərs oxumaq da tez idi. Dərs oxumaq belə də. Dərs oxumaq. Elə bekarçılıqdan dedim, video çəkin. Baxdım, millət sevdi. Ondan sonra heç istəmədən də, heç gözləmədiyim vaxta baxdım ki, İrəlləyiş var da. Fira, deyirsən gülməli, amma bəzən Niko ağladır. Yəni, o qədər insanlar gülür ki, gülməkdən ağlayırlar. Bəli. Niko, ən çox like toplamaq üçün hansı tip videolardan istifadə etsin? Yumuru bilirik. Yəni, sadəcə yumurda toxunduğun mövzular. Misal üçün, paxıl rəfiqə də ola bilər və ya nə bilim, iki dost da ola bilər, qorxaq dostlar da ola bilər. Əsasən, yəni, onu özümü izləyici kimi görürəm. Birinci deyirəm ki, hansı şey çəksəm, yəni insanlara xoş gələ bilər. Daha çox günümüzün mövzularında hansı qızlar padriqaları ilə nə problemlər yaşayır, hansı dostlarına baxsa nə problemlər olur və ya oğlun ata ilə münasibətləri, yəni hamının başına gələn bir şeydir məncə. Ata ilə oğlun münasibətləri hər ailədə eynidir, yəni ata münasibətləri ümumiyyətlə. Onları fikirləşirəm, sonra ölçüb biçirəm, elə çəkirəm. Məsələn, dostlarımdan olan var ki, sən hansı mövzular təklif edir ki, ay Niko, nələr, bir dənə bu mövzuya da toxunda. Toxun, mən də onu kiməsə göndərim, yəni həqiqətən də əylənim və deyim ki, bu budur, hadisəni olduğu kimi göstərək. Bəzən olur, izləyicilər də yazırlar ki, bizdə belə bir mövzu var. Baxıram ki, ata ilə arasında gülməli münasibətlər olur. Onu yumor halına çevirib özümdə çəkirəm və yaxud da bu xalqın uşağı teması, onu əsasən ən çox millətin bəyəndiyi videolardan biri olmuşdu xalqın uşağı. Çünki hamının problemi də o, xalqın uşağı hamıdan yaxşı olduğuna görə. Nəyə görə mənimki elə deyir? Aman Allah, xalqın uşağı bunu edir, mənimki isə evdə oturub ayaqlarını uzadıb televizorə baxıb. Kim də axı o xalqın uşağı? Niko, məşhurluq sənə nə verdi? Yəni, sən də bəlkə də kimsə göstərdir, xalqın uşağına bax, gör nələr eləyir. Məşhurluq... Heç nə eləmir, oturur evdə telefonuna girir, nəsə paylaşır, amma bütün Azərbaycanı tanıyır. Mən həmişə demişəm, yəni tanıyırlar, amma mən heç vaxt özüm belə məşhur kimi qələmə verməmişəm. Yəni, qazanmadın heç nə? Qazanmaq, yəni izləyicinin sevgisini qazanmaq mənim üçün elə özü böyük bir şeydir. Yəni, mən sevinirəm ki, millət izləyir, sevir, hörmət eləyir. Yəni, bu özü mənim üçün məşhurluğun əldə elədiyim ən böyük uğurum odur. Bu arada onu vurgulamaq istəyirəm ki, bir çox düzdür sənin kimi, sənin qədər videobloggerlərimiz var ki, artıq böyük bir izləyici auditoriyası toplayıblar. Amma onlara Instagram sosial şəbəkəsində yazan zaman geri qayıtmırlar. Amma səndə bu xəstəlik yoxdur. Şəxsən mən özüm sənə Instagram sosial şəbəkədə gördüm, bəyəndim və sənin kimi bir neçə videobloggerə yazdım. Bəlkə bir 6-7-sinə yazdım, sevdiyim, seçdiyim, hər kəsə yazmadım. Onlardan 3-4-ü mənə qayıtdı. Geridə gələnlər hələ qayıtmayıblar. Qayıtmamağının səbəbini bilmirəm. Yəqin, popülarlığın zirvəsində o qədər boğulublar ki, yeri gələndə mən onlardan artıq ulduzam ki, əskik deyiləm. Yəni, özümü belə hesab edirəm. Yəni, popülar bloggerlər hal-hazırda İnstagramda mesaj bölməsinə baxsınlar. Yəni, bu söz sizə aiddir ya, ehtiyatda olun. Ola bilər, indi deyə bilmərəm onlar hansı fikirdədirlər. Mən sənə adlarını deyərəm. Mən amma öz bir-iki dostum var ki, şəxsən çox yaxın dostum. Onlar əminəm ki, görməyiblər, görsələr, cavab edərlər. Çünki mən özüm bura ilə dostumla məsləhətləşib gəlmişəm. Verilişimizi heç izləmişdim, yəni sən olmasın dostunu izləyib, ola bilərəm, həqiqəti soruşmaq istəyirəm. Mənə maraqlı deyək ki, yalana deyəsən, bəli, gördüm, bəyəndim. Yox, bəyənməmsən, mən iradı da qəbul etməyi çox sevirəm. Yox, bəyənmək, yəni verilişə mən çox baxan deyirəm, düzü. Yəni, əsasən də televiziyaya nə vaxt baxmışam, yadıma gəlmir. Həqiqətidir, yəni həqiqət həmişə gözəldir. Bəli, yəni yalan deyən adam deyiləm. Amma dost tanışından soruşdum, dedin, 2-2-yə dəvət almışam. Gedim, getməyim, nə dedilər? Yox, dedim, nə məsləhət görürsən, gedim, getməyim, dedi, get.
çağırırlarsa gitmezsen. Çağırılan yerden kalmak olmaz. Onlar bizi yakin çok sakit bildiler. Bu arada inşallah verilişimiz efere gedəndən sonra səndən artıq özel bir paylaşım istəyəcəyik ki bizim verilişlə bağlı fikri paylaşasan. Reklam xarakterli yox, tənqid də edə bilərsən, tənqidə dediyimiz kimi həmişə açıq. Amma bizə maraqlıdır ki, sən bizi, Niko Sayağı, kənardan 2x2-də necə görür? Maraqlı deyib bilən, yəni proqramda gənclər üçün əla bir proqramdır. Ona görə sənə təşəkkür edirik. Özəl paylaşım bu da gözləyirik və bir daha nəzərinizə çatdırmaq istəyirik ki, bugün bizimlə bərabər Niko Sayağı ləqəbi ilə populyarlıq qazanmış videobloger Nicat Mütəllimov idi. Və eyni zamanda biz isə istəyirik əlbəttə bizim nurumuzun. Bəli, nur yenə də güclü xanımları tapıb. Yəni, biz hər zaman deyirik ki, xanımlarımız zərifdir, lakin ən güclü zərifləri tapıb o xanımlar hansı ki, əsl, bax, belə desək, kişi işi ilə, hətta kişilərin belə yaxın dura bilmədiyi işlərlə məşğuldular. Gəlin elə nurun təqdimatında Mən Qadınam rubrikasını izləyək. Veronika Macedo, Juliana Pena, Misha Tak, Karina Dan və başqaları sizi rahatlıqla döyə biləcək MMA qadın döyüşçülərdir. Mən başqa ölkələrin qaydasız döyüş növləri ilə məşğul olan xanımlarını sadaladım. Bəs deyəcəksiniz ki, bizdə niyə belə xanımlar yoxdur? Əlbəttə var, mən onu axtardım, araşdırdım və tapdım. Budur, qarşınızda Aytac! 17 yaşlı Aytac Kərimova Respublika və qadın çempionatlarında fəal iştirak edib. Aytac, neçə ildir ki, məşğul olursan bu idmanla? 2 ildir məşğul olunan, 1 ildir yarışlara çıxıram. Kiçik yaşlarından bu idman növünə maraq göstərən qəhrəmanım elə ilk kickboks döyüşündə birinciliyə layiq görülüb. Qaydasız döyüş qadın üçün ən təhlükəli idman növlərindən biridir. Bəs Aytacı kiçik zədələrə məruz qoyan bu seçimini ailəsi necə qarşıladı? Yanında oldular, dəstək oldular. Dedim, həvəsim var, dedim, get günüm. Yarışlar çətin və təhlükəli olsa da, qəhrəmanım özünü böyük zədələrdən qorumağı bacarıb. Barmağım çıxıbdır yarışda, Bakı üzrə, setika döyüşündə, MMA üzrə. Çıxmışdım, orada barmağım, baş barmağım çıxmışdı və... Aytacı qarşıda Respublika çempionatı gözləyir. Hər gün gərgin məşqlər edən qəhrəmanımsa, bununla kifayətlənmir. Bakı çempionatını bitirmişəm. Qabaqda Respublika çempionum var. Ona hazırlaşırıq və sentyabr ayında dünya çempionatım var. İnşallah ona da hazırlaşırıq. İnşallah yaxşı nəticələrinə sözümüzü deyəcək. Görəsən, qəhrəmanım özü hansı qaydasız döyüş növü ilə məşğul olan xanıma pərəstiş edir? Randa, təbii ki, Randa. Mən də onun həvəskarıyam. İnşallah mən də müəllimin, məşqoldaşlarımın dəstəyinlə, köməyinlə inşallah mən də gəlib o nəticəyə çıxacam. Gənc qəhrəmanıma seçdiyi çətin yolda uğurlar diləyirəm. Döyüşlərindənsə yüksək əyarlı medallarla dönməsini arzu edirəm. Gülşənlə veyo məqaru, regula yosam Cata turu prepara, duvi gübre qabum Menina pika voltani Entre faça peça, me liga mastas, vou adorar, vou nessa gata, me liga mastas, tu balada, quero te com você na maruga, na dança, pula até o soraya, gata, me liga mastas, tu balada, quero te com você na maruga, na dança, pula que hoje vai rolar, che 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 Gustavo Lima e vou che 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 Gustavo Lima e vou Olé
se você me olhar, vou querer tudo pegar e depois namorar. Por isso que hoje vai olhar. Lata uma liga, mas tá de subalada. Garoto de com você na maruga, na dança, rolar até o soraya. Lata uma liga, mas tá de subalada. Garoto de com você na maruga, na dança, rolar. Que hoje vai rolar. Gustavo Lima e vou de Gustavo Lima e vou. Olê! Bravo və təşəkkürümüzü bildirmək istəyirik TODO qrupuna bədii rəhbər Elnur Fəttahova və bizim özəl ifaçımız Orxan Kərimliyə. Orxan Kərimliyə təşəkkür edirik. Səsin superdir. Niyə səsin gəlmir? Demək ki, təxminə batırım. Yox. Təxminən deyəcək bir günahı yoxdur. Amma təxminən çox ecazkar səsi var həqiqətən. Əlbəttə ki, mən buna heç bir söz deyə bilmərəm və eyni zamanda düşünürəm ki, artıq digər qonağımıza təqdim etməyə gərəkdir. Bəli, digər qonağımız çox maraqlı bir qonaqdır. Hətta Fironun saçına da belə desək göz qoyub, blogger Turanə Hüseynli. Axtarırsan, Firon. Qayçı. Qayçı yoxdur, bıçaq verə bilərəm. Yox, bıçaqla saçı kəsə bilmərəm. Siz indi gəlmişsiniz, hara qaçırsınız? Bu qədər zarafata dözmədiniz, deyəsən. Necəsiniz? Çox əlayam, çox yaxşı hiss edirəm. Abı hava möhtəşəmdir, sizi tanımaq çox xoş oldu. Saçlarınızla vidalaşmağa hazırsınız, ilk sual bax. Xeyr, təbii ki də. Mən saçlarımdan pul qazanırım, niyə eləyirsin? Ay, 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 bax, düzgün etiraf. Xeyrədirəm, bəlkə biz də qazanaq onun saçından pulu. Öz bizimkidir də. Bəli, özümünkidir. Mən bildiyim qədəriylə sosial şəbəkələrdə daha çox yeməkdən pul qazanırdınız axı. Bəli, amma mən saçlarla başlamışam, saçlarla bağlı videolardan, çünki saçlarla bağlı çoxlu suallar yazırdı izləyicilər, xanım izləyicilər təbii ki də ki, necə bururam, təbii ki öz saçlarımdır, öz buruqdur, necə qulluq eləyirəm və s.v. Çünki buruq saçlar biraz qulluq olması, biraz çətin bir saç növüdür deyə. Ona görə belə bir videolar hazırladım və ona bəzi şirkətlərdən təklif gəlmişdi, onlarla əməkdaşlıq eləyirdim. Daha sonra təbii ki mövzu tükəndi, mən də bilmədim necə bir videolar çəkim, çünki xoşlurdum bu. Qazandığımı qazanmışdım da. Qazandığımı qazanmışdım və yeməklə bağlı bir video çəkdiyim öz komandamla, dostlarımla birlikdə. Və o çox maraqlı səbəb oldu və davam eləməli oldum. Çünki şirkətlərdən təklif gəldi ki, məhsulları mənim videolarımda görünsün və s. Və bununla bağlı davam eləməli oldum. Və davam elədim, uğurlu oldu, sevildi, baxıldı. Turanə, yəni həqiqətən də videoda olduğu kimi, yəni görsəndiyi kimi gözəl aşbazsan, yoxsa sadəcə olaraq o bizə elə gəlir? Aşbaz deməkdir, mən tamamilə həvəskaram. Demək olar, çox yaxşı bacarmıram bu işi. Yəni, videolarımı baxmalı olsanız, orada alınan, alınmayan hər şeyi göstərirəm. Yəni, necə varsa elə də təqdim eləməyə çalışıram. Sadəcə olar, xanımlar çalışırlar, baxırlar, yemək verilişlərini, hansı ki, peşəkar hazırlanmış yemək verilişlərini, aşbazlar ki, necə ideal alınır, özləri hazırlaya bilməyəndə motivasiyalarını düşürlər, mətbəxə girmək istəmirlər. Sən ona motivasiya eləyirsən. Mən də motivasiya elədim dadlı, gözəl, nəfs görünən bir yeməklər alırlar, şəkil çəkilir, deyilir, özüm hazırladım. İndi gəl başa düş, özü hazırlayıb və nə məqsədlə bunu qoyub. Sənə desən, dərdin böyük idi ya bu arada. Məncə də. Aldanırıq da, biz kişilər aldanırıq. Görürük ki, elə bir siz yemək pişirə bilirsiniz, ailə həyatı qurandan sonra görürük. Bəs kişilər mənə maraqlıdır, bəs niyə məhz yemək pişirən xanım axtarırlar? Niyə yemək pişirən xanım axtarırlar? Alqışa dəyər xanımlar, həqiqətən də biz xoreyi pişirən deyilik, biz qadınıq. Bəli. Bizi sevmək lazımdır, yeməyimizi pişirmək lazımdır. Reklamdakı kimi, mən qabiyon deyiləm, mən qadınam. Turanə, qadın üçün ümumiyyəcə blogger olmaq biraz çətindir. Sən niyə suala cavab vermədin fikri tüm mövzunu dəyişdin? Nə
Mən biraz çəkindim də, siz arxa həmrəysiniz, çoxsuz burada. Deyinən ki, qıpqırmızı qızardım, da bir söz deyə bilmədim. Hiss olunmur, artıq istilik gəldi mənə. Bu arada, bəli, bəylər, buradan da elə sizə mesaj ötürmək istəyirəm. Biz xanımların əlinin duzu olmasa da nəzərə bizə çatdırım ki, hər bir bəyi dünyaya gətirən də qadındır. Bəli, elə yeriməyi öyrədən də qadındır, yeməyi yedizdirən də qadındır, bəyin də sevdiyi xanım da qadındır. Ona görə qadınları yemək bişirib-bişirməməsini asılamaq həmişə sevin, dəyərləndirin. Onlar həqiqətən də zərif cinsin nümayəndələridir, mənim kimi əlinin duzu olmasa belə. Bizi sevmək gərəkdir. Allah heç bir evi qadınsız və belə deyək də qadının əlini duzsuz etməsin. Amin. Əslində, sən də öz övladların üçün hər həftə yemək bişirirsən və mən bunu görürəm. deməli, xanımlar üçün bloger olmaq biraz çətindir. Çünki bəylər belə desə qorxmurlar, çəkinmirlər, istədiyi bir şəkilləri paylaşa bilərlər. Xanımlar nələri paylaşmalıdır və nəyi paylaşmaq düzgündür? Məncə belə bir strategiya varmı Instagramda? Məncə qadın kişi olaraq bölməzdim ki, xanımlar üçün çətindir bloger olmaq, bəylər üçün çətindir. Çünki baxır hansı konsepti seçir. Yəni bu aslıdır nə üzrə aparmaq istəyir. Yəni heç bir çətinliyi yoxdur deyə düşünürəm. Məsəl üçün xanımlar üçün nə asandır? Biraz bəylər tərəfindən daha tez sevilir və daha çox izlənilmə qazanır. Məsəl üçün mənim yemək bloqum mən gözləyirdim ki, xanımlardan reaksiyalar gözlərdi, amma mənə daha çox bəylərdən gəlirdi. Yəni fotolar göndərilər ki, biz bişirdik. Mənim ümumiyyətlə yemək kanalında nə işim var? Bütün gün oturam, ona baxıram və s. Bu cəhətdən daha rahatdır. Çünki bəylər daha çox xoşlayırlar məsəl üçün zərif şeyləri izləməyi, xanımlara aid yəni gözəllik görmək istəyirlər bir növ desək. Xanımlar da təbii ki, də bəy izləyicilərin də baxır, onun məsəl üçün bayaq Niko qonağınız idi. Yumor olanda daha çox kütləyə xitab edirsən, amma müəyyən bir konsept olanda daha az kütləyə xitab edirsən. O da bu aslıdır ki, konsepti necə hazırlayırsan və digərlərini nə ilə fərqlənirsən. Yəni çətini, asanı sadəcə bundan asılıdır. Yaxud da ki, qısaca dilinə desək, yemək bişirəndə baxırıq, duzunu qoyuruq, soğanını qoyuruq, istiyotunu tökürük. Yəni hər şey miqdarında tökdükdə daha bəli, da bəli, olur. Bəli, bəli. Təqdim olmadan çox böyük şey asır. Bəzən elə məqamlar varmı ki, düzdür, biz onu görürük sənin paylaşdığın videolarda, amma onun gözü görünməz tərəfləri də var. Misal üçün hazırlanma prosesi. Olur ki, eləyirəm, alınmır. Nəsə, deyirəm, uşaqlar, alınmır çəkilişi, komandan yığın gedirik evə də. Sonra orada biz çəkiliş elədiyimiz ateliyədən köməyə mənə gəlirdilər ki, nəyisə alındıram. Biraz bunu belə qat ki, daha yaxşı olub və ikinci dəfə, ikinci dubul, belə deyək, çəkirdik və alındıra bilirdik. Sənə o zaman gözə görünməz mani olmurdu? Gözə görünməz, hə, hiss eləyirəm həmişə belə, ətrafımda kimsə duz qatır vura. Vay, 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 Vasif orada gedib çıxıb firə, görürsənmi? Artıq blogerləri də sataşır Vasif. Bu arada Vasif gözə görünməzimizdən xahiş edəcəm ki, Vasika, gözə görünməz olub video çəkən zaman qayçı yadından çıxmasın, saçlarını kesib gətirirsən, yaxşı? Gözə görünməz olaraq. İndi isə birlikdə izləyirik Vasifin təqdimatında gözə görünməzi. Qarşılayın, gözə görünməz gəlir. Mərdimazarlığa hazırsız? Elə isə başladıq. Hədəfim rəssam Xəzər və yaxın dostu heykəltaraş Elşaddır. La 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 la
ripetti le lancette forti al mio comando. Tutto qui sta. Raso ripetti le lancette forti al mio comando. Tutto qui sta. Yaşat. Ben burada işitirəm axı. Yox, mən bunu əlimi də vurmaram ona. Yaxşı, kim eləyib onda? Yaxşı. Yaxşı, bəs siz də mənimlə üstümə düşürsəniz. Belə-belə rəssamı əsəbləşdirib özündən çıxara bilmişəm. Vay o günə, Xəzər məni görə. Əlinə düşsəm, paramparça edər məni. Vay, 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 vay. Dedim axı bu işlərin axırı yaxşı qurtarmayacaq. Bu da son. Amma şəkil əl alını ba. Bəlkə də Xəzərin ən möhtəşəm əsəridir. Tada qrupuna dərin təşəkkürümüzü bildirmək istəyirik. Bədii rəhbər Elnur Fəttahov. Turana, bir söz soruşmaq istəyirəm. Blogerlik sənə pul qazandırdı yoxsa şöhrət? Daha çox pul qazandırdı. Biraz da tanınmaq qazandırdı. Əslində, mən biraz çox izləyicim var idi deyə blogerliyə başladım. Yəni, YouTube blogerliyə başlamışdım. Və o da mənə əlavə izləyicilər, yeni insanlar qatdı ki, mənə tanıdılar və paylaşdığım videolardan yararlandılar və oradan bəyənilər, sevdilər deyə bilərdim. Amma təbii ki də sırf YouTube partnyorluğundan pul qazanmamışam. Orada 70 sent hardasa qazanmışam. İndiyə qədər çox deyə bilərəm. Amma sırf əməkdaşlıqlar nəticəsində biz gəlir əldə eləmək mümkündür təbii ki Azərbaycanda. Bəs mega like, yəni yığmaq istədiyim mega like nə qədərdir? Yəni və ona görə süni belə deyək artıma ehtiyac duyulurmu yoxsa yox? Mənim hədəflədiyim bir izləyici kütləsi yoxdur. Mən daha çox bundan qaçıram əslində. Yəni çünki çox insan və sən bütün günü Instagramda keçirir, kimsə əlavə şərh yazmasın, kimsə reklam eləməsin, kimsə neqativ bir şey yazmasın. Tutaq ki, daha bayağı şərhlərdən söhbət gedir ya da çox mesaj olur. Siz indi kimi bayaq bəzi deyirsiniz ki, məşhur bloqerlər yazmış, amma sizə geri dönməyib. Olur ki, çox mesaj yığılır və günün hansı saatına sonra baxanda artıq o mesajları görmək mümkün olmur, aşağıya düşür deyə. Yəni mən əslində hədəf kütləm deyil ki, mən falan qədər izləyici istəyirəm. Yəni mən başqa hədəflərim var əslində. Onlar mənə gətirə bilər izləyici. Bəs onda sənin hədəfin nədir? Nə üzrə bax bu dəqiqə hərəkət edirsən? Ən böyük hədəfim hal-hazırdakı ən böyük hədəfim təhsilimə yönlənməkdir. Yəni təhsil almaq planlaşdıram. Və digər hədəflərim hələ ki yavaş-yavaş həyata keçirəm. YouTube üzərindən yeni bir layihələrim var. İnşallah Allah həyata keçirməyi hədəfləyirəm və o sırf o layihələrin daha çox sevilməsini istəyərdim. Hansı sahədə təhsil almaq istəyirsən? Fikrin haradır? Media communication. Deyir, istəyin hara, mənzilin də ora. İnşallah istədiyin məkana da gedib çatasın axır ki. Çox gözəl xanım idi bugünkü qonağımız, yox? Bəli, çox səmimi bir söhbət oldu, çox maraqlı idi, zarafat dolu idi. Lakin biz onun saçı ilə bağlı zarafat etmirdik. Firo verilişin sonunda onun saçlarını əlindən alacaq. Başqa qaçın götür, gət tez ol. Təşəkkür edirik, Turanə xanım Hüseynliyə, blogger. Mütləq siz də izləyirsiniz sosial şəbəkələrdə. Bugün də Firo verilişimiz necə gəldi, necə getdi, heç xəbərimiz olmadı. Bəli, həqiqətən maraqlı oldu və sonda elə bayaq digər qonağımızdan, Nikodan xahiş etdiyimiz kimi, Turanə, biz də xahiş edirik ki, sən də bizim verilişimizin mətbəxini göstərəsən bizə. Kənardan. Yəni, iradları da qəbul edirik, nöqsanları da qəbul edirik, tərifi də sevirik. Niyə də yox? Doğrudan ab-hava özümüz gənciyik və hər bir gənci məncə sevəcək, biləcək bir ab-havadır və burada sizinlə çalışan əməkdaşlarınız çox pozitiv, sizdən həmçinin enerji aldığım, yəni müsbət aura çox önəmlidir. Aura da çox gözəldir və doğrudan böyük zövq alaraq iştirak elədim, böyük zövq alaraq da buradan ayrılıram. Sizə də davamlı uğurlar arz edirəm. Bəli, təşəkkür edirik. Biz isə sonda əlbəttə təşəkkür edəcəyik bizim dəyərli dostumuza, partnyorumuza və bizim enerji qaynağımız olan Hela. Çünki biz gənclər Helsiz, Hel də bizsiz bir addım belə ata bilməz. Enerjini kimdən almalıyıq sualını mənə verirsəz, əlbəttə ki, bir cavabı olacaq, o da ki, Hela. Enerjimiz yerinə gələndən sonra biz mütləq evdən çıxıb biraz belə desək, haralarsa getmək istəyirik və ona görə də bütün mobil operatorlardan Ulduz 9111-ə zəng edirik. O bizə özü geri qayıdır və bizə ən sərfəli belə desək yolçuluq paketini təqdim edir. Ən komfortlu avtomobillərdə və ən təhlükəsiz, ən punktual sürücülərlə özdə. Təşəkkürlər 9111.
evinizdə bu cür özəl aksesuarlar istəyirsinizsə, ümumiyyətlə kiməsə hədiyyə etmək istəyirsinizsə, o zaman Rapsodi mağazasının yeni bir filialı var ki, Nuraiza Collection. Tövsiyəm budur ki, oraya müraciət edəsiniz. Hər kəsin həvəsinə, istəyinə və peşəsinə uyğun olaraq ən özəl aksesuarları yalnız və yalnız Nuraiza Collection-dan əldə edəsiniz. Dəyərli dostumuza təşəkkürümüzü bildiririk. Bəli, bugünlük bu qədər. Artıq tam icazə veririk ki, sizə gedəsiniz başınızı qoyub yatasınız və sabahki günə artıq hazırlaşasınız. Biz işimizi burada bitiririk. Bəli, sabah sizi beləcə bundan da pozitiv bir gün gözləyir və o pozitiv günün sonunu daha əyləncəli etmək üçün yenə də 2x2-də görüşəcəyik. Hələlik işıqları söndürürsüz, gedirsiniz yatmağa. Lakin yuxudan öncə hər zamanki bizim özəl bir musiqimizi dinləyək ki, yuxumuz şirin olsun. Musiqi tələbatımızı isə biz Todo qrupundan əldə edəcəyik. Bədii rəhbər Elnur Fəttah və gözəl səsi ilə hər kəsi teyzəb edəcək Təhminə və Kilovan.